1 noyabr 2015-ci ildə ölkəmizdə keçirilən parlament seçkilərinə 58 saylı Hacı Qabıl Kürdəmir seçki dairəsində səhər saat 8-də start verilib. Dairənin 3 saylı seçki məntəqəsində açılış ediləndə artıq seçicilər səs vermək üçün məntəqənin qapılarının açılmasını gözləyirdilər. Seçici fəallığı ilə başlayan seçki tam demokratik və şəffaf şəkildə təşkil edilib. 1, 10 və 11 saylı seçki məntəqələrində də eyni ab-hava yaşanıb. Xüsusilə gənclər və yaşlı insanlar səs vermədə fəal iştirak ediblər. Ümumiyyətlə, dairədə qeydə alınan 43.910 seçicinin yüksək fəallığı müşahidə olunur. Çox gözəl, yüksək səviyyədə təşkil olunmuşdur. Çox gözəl bir keçə, demokratik şəffaf, yəni heç bir problem yoxdur. Siz namizədə səs verəcəksiniz. Seçici demək yüksək səviyyədə hazırlıq görülmüşdür. Heç bir təzyiq, heç bir müdaxilə yoxdur. Şəffaf keçirilir. Çox nümunəvi bir şəkildə aparılır. Bütün kabinələr özünüz gördüyünüz kimi hər bir şey səliqə səhmanda. Əvvəlcədən bütün məntəqələrdə seçkiyə hazırlıq işləri çox nümunəvi bir şəkildə keçirilmiş. Bugün isə 1 noyabr Milli Məclisdə seçkilər çox nümunəvi, operativ bir şəkildə keçirilir. Seçkilər ümumiyyətlə çox azad, mütəşəkkil, sərbəst keçirilir. Heç bir şəffaf keçirilir. Heç bir təzyiqə qayda pozuntu yol verilmir. Qeyd edək ki, 58 saylı dairədə 48 seçki məntəqəsi var. Həmin məntəqələrdən 41-i Hacı Qabulda, 7-si isə Kürdəmir rayonunda yerləşir. Dairə seçki komissiyasının sədri Məhəmməd Hacıyevin verdiyi məlumata görə dairədə 10 nəfərin namizədliyi qeydə alınıb. Sonradan 3 nəfər öz namizədliyini geri götürüb. Hazırda 7 nəfər namizəd arasında ciddi mübarizə gedir. Parlament seçkiləri tam obyektiv və ədalətli şəraitdə keçirilir. Seçkilər 8 məntəqədə quraşdırılan web kamera ilə canlı izlənilir. Bununla yanaşı, seçkilərin gedişinə həmçinin 686 nəfər yerli müşahidəçi tərəfindən nəzarət olunur. Dairədə seçkiyə start verildiyi andan indiyə kimi hələlik hər hansı bir ciddi qanun pozuntusu qeydə alınmayıb. Qeyd edək ki, bugün keçirilən parlament seçkilərində rayonda ilk dəfə 747 nəfər səs vermə hüququndan istifadə edəcək. Cəbir Məmmədov, İqbal Mikayılov, Səs TV, Hacı Qabul, Kürdəmir.